Bu dəfə 5-ci elementin qəhrəmanı beynəlxalq qrasmaster Şəhriyar Məmmədyarov olacaq. Dünyanın ən güclü insanından biri olmaq necə hissdir? Onunla qələbə və məğlubiyyətlər haqqında danışıb. İdmançı uduzmaqdan qorxmalı deyil, uduzmağa öyrəşməkdən qorxmalıdır. Şahmatçıların ailə ənənələrini müzakirə etdik. İran və Türkiyədə iki ölkədə bir yerdə 3 qrasmaster yox idi, amma bizim evdə 3 dənə qrasmaster var idi. Nələr düşündüyünü öyrənib. İnsan həyatı boyu bir dəfə olsun özün öldürmək haqqında fikirləşir. Hələ bir şahmat da oynadıq. Sizin gedişiniz. Bu oyunun nəticəsi sizi də mat qoyacaq. Bu mənim əsas qalibiyyətimdir. Məmmədyarova qalib gəldim, nə olsun? 18 yanvar, saat 22:15-də... Bir oyun və siz qalibsiz və qadan! Uduzdum, hər şey elədim axı. ATV-nin 5-ci elementində. Deymişdilər ki, sən şahsan, gəl şah verişində gedəsən.